Axşamınız xeyir Vəfa. Bəli, son illərdə artıq Azərbaycanda xarici üz tutan tələbələrin, şagirdlərin sayı artıb. İstər həm bakalavr pilləsi üzrə, həm də magistr pilləsi üzrə Azərbaycanda gənclər xarici üz tuturlar, xarici universitetlərdə təhsillərini davam etdirirlər. Təbii ki, bu tendensiyanın fonunda onların Azərbaycanda diplomlarını təsdiqlətməsi, tanıtması məsələsi də aktuallaşır. Bu mövzuda isə bir çox suallar var, zaman-zaman gündəmə gəlir. Elə Təhsildə Keyfiyyət Təminatı Agentliyinin bu barədə xəbərdarlığı var. Bugün agentlik xəbərdarlıq edib ki, bu istiqamətdə saxta yollara başvuranların sayında da artım müşahidə olunur. Xüsusilə 2024-cü ilin aprel ayından bu ilin aprel ayına qədər 12 nəfər məhz diplomların tanıtması ilə bağlı saxta yollara üz tutub. Bunlardan isə 9-u son 5 ayda qeydə alınıb. Maraqlı məqamdır ki, bəzi şəxslər xaricdə aldığı təhsili Azərbaycanda tanıtmaq üçün məhz qeyri-rəsmi yollarla sənəd düzəltməyə cəhd edirlər. Bu mövzuda ümumiyyətlə suallar çoxdur, cəmiyyəti də maraqlandırır. Bu istiqamətdə suallarımızı Təhsildə Keyfiyyət Təminatı Agentliyinin İdarə Heyətinin sədri Tural Əhmədov cavablandıracaq. Tural bəy, axşamınız xeyir. Ümumiyyətlə, son dövrlərdə aktualdır ki, bu rəsmi prosedurlar necə icra olunmalıdır? Yoxlamalar zamanı ən çox hansı hallarla üzləşirik və bu sözügedən məqamlar, yəni tanınmanı sürətləndirəcək vədləri nə dərəcədə realdır? Cavabları sizdən eşidək. Təşəkkür edirik. İlk öncə bu mövzuya ayırdığınız vaxta və enerjiyə görə minnətdarıq. Düşünürük ki, bu cəmiyyətimizin hər bir fərdi üçün önəmli bir mövzudur. Bilirsiniz ki, Təhsildə Keyfiyyət Təminatı Agentliyi dövlətin verdiyi mandat əsasında bu işi qürurla görür. Biz belə ki, xaricdə əldə olunan kvalifikasiyaların tanınmasını həyata keçiririk və hazırki dövrdə istər ümumi təhsil müəssisəsi üzrə məzun olan, eyni zamanda subbakalavr, bakalavriyat və magistratura təhsil səviyyələri üzrə bu işi sevərək edirik. Təəssüflər olsun ki, son dövrlər xüsusilə bir çoxları bu hadisənin, necə deyirlər, qurbanına çevrilir. Belə ki, agentliyin apardığı ekspertiza nəticəsində əldə olunan nəticə elan olunur. Bilirsiniz ki, biz artıq bir neçə ildir ki, bunu rəqəmsal formada həyata keçiririk. Şəxsi kabinet üzərindən artıq imtina qərarı verilir. Amma təəssüflər olsun ki, son aşağı yuxarı bir ilə münasibətdə biz bir neçə şəxsin bu edicər yolla aldadılaraq müxtəlif vədlər əsasında imtina qərarı verilmiş şəxslərin şəhadətnamə ilə təmin olunduğu hallarını görürük və biz bu fürsətdən, bu imkandan necə edirlər istifadə edərək vətəndaşlarımıza, işə götürənlərə bir daha müraciət edərək məhz agentliyin müvafiq internet səhifəsi üzərindən sənədini yoxla platformasına necə deyirlər, daxil olaraq bu şəhadətnamələrin bir daha dəqiqləşdirilməsini, verifikasiya etməsini tövsiyə edirik və bu mənada vətəndaşlarımızı yalnız rəsmi məlumatlara güvənməyə çağırırıq və xüsusilə də daha öncə kvalifikasiyalara tanınmış vətəndaşlara bir daha çağırış edərək hökumət portalında, yəni MyGov-da yer alan şəhadətnamələrin görünmədiyi halda bunun yenidən verifikasiyası məqsədilə agentliyə müraciət etmələrini və info@tkta.edu.az e-mail ünvanına şəxsi məlumatları təqdim edərək bu hallara rastlaşdıqları məqamda bizə müraciət edib bunun yenidən dəqiqləşdirilməsini tövsiyə edirik və biz bir məna olaraq bu imkandan bir daha istifadə edərək bir daha vətəndaşlarımıza səslənib nəticə etibarilə dövlət qurumuna müraciət etməyi israrla, təkidlə bildiririk. Təşəkkür edirik Tural bəy. Yekunda onu da qeyd eləyək ki, bu prosesdə saxta üsullara başvurmaq həm də cinayət məsuliyyəti yaradır. Onda yəni bu halda həm sənədləriniz etibarsız sayılacaq, həm də ki, hüquqi cəza ilə prosesi yekunlaşa bilər, nəticələnə bilər. Belə Vəfa, bu barədə son valideynləri və tələbələri maraqlandıran məqamlara cavab axtarmağa çalışdıq. Söz yenidən xəbər mərkəzimizdədir. Təşəkkür edirik Jalə.